Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Bugünkü efirimizin qonağı hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eyubovdur. İlqar müəllim, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Xoş gördük, Könül xanım, hər vaxt xeyirli olsun. Çox istərdim bugün Ukrayna-Rusiya münasibətlərindən danışaq. Etiraz etmirsiniz ki? Xeyir. Başlayıq söhbətimizə. Global və əhəmiyyətli mövzudur. Bəli, aktual olan bir mövzudur. Müzakirə tələb edən mövzudur. İlk sualım, dünyada yenidən müharibə ehtimalı gözlənilirmi? Könül xanım, bu məsələyə, bu suala cavab verməmişdən öncə, ümumiyyətlə bir neçə məsələyə aydınlıq gətirmək istərdim. Hazırda dünyada sözün əsl mənasında müharibə gedir. Yəni, fiziki müharibə olmasa da, hərbi qüvvələrin müharibəsi olmasa da, diplomasiya sahəsində çox ciddi müharibə gedir. Yəni, qüvvələr hal-hazırda öz statuslarını müəyyənləşdirmək üçün ciddi çaba göstərirlər. Bu qüvvələr də həmişə iki qütbə bölünürdü, qərb və şərq, yəni Rusiya, Sovetlər Birliyi və yaxud da ondan qabaqki dönəmdə yenə də Avropa ilə Asiyanın münaqişəsi kimi qiymətləndirilirsə, artıq bir neçə cəhb ayrılıbdır. Bu cəhbələrdən biri Amerikadır. Bir cəhbə Avropanın özüdür, yəni bir çox məsələlərdə Amerika ilə razılaşmayan Avropanın özüdür, bir cəhbə Rusiya və onun bir neçə tərəfdaşları və çox ciddi bir cəhbə də Çindir. Hal-hazırda bu dörd qütbdən irəli gələn münaqişələr çox ciddi iqtisadi problemlər yaradır və bütün müharibələrin, bütün münaqişələrin əsas səbəbi bölünməyən hər hansı bir iqtisadi maraqdır. Və bu kontekstdə də dünyada demək olar ki, hal-hazırda müharibə gedir. Lakin Ukrayna və Rusiya arasında olan münaqişənin hərbi əməliyyatlar sferasına keçməsi, hərbi əməliyyatlar şəklində müharibəyə çevrilməsi məsələsi hal-hazırda çox ciddi müzakirələrə gətirib çıxarır. Son məsələlər göstərir ki, hal-hazırda müharibə təhlükəsi yoxdur. Doğrudur. Amerika Birləşmiş Ştatlarının rəsmiləri bu məsələ ilə bağlı kifayət qədər bəyanatlar verdilər. Hətta Amerika Birləşmiş Ştatlarının prezidenti Biden dəqiq tarixi söylədi. Söylədi ki, 16 fevral tarixində artıq Rusiya hücuma keçəcəkdir. Hücum planlarını təqdim elədilər. İngiltərə xüsusi xidmət orqanları və İngiltərə rəsmiləri hətta Ukraynaya hansı səmtlərdən, hansı istiqamətlərdən Rusiyanın hücuma keçəcəyini xəritəsini təqdim etdilər. Hətta qüvvələr bölgüsünü, hansı ərazidən hava hücumuna məruz qalacaq Ukrayna, hansı ərazidən isə quru yollarından, quru piyada qüvvələrindən hücuma məruz qalacağını göstərdilər. Lakin məsələlər və axar göstərdi ki, bu heç də belə deyildi. Rusiya hücuma keçmədi, Rusiya bilavasitə öz qüvvələrini nümayiş etdirsə də, o hərbi əməliyyatları realizə etmədi. Bunun bir neçə səbəbi var və mən daha öncə də qayıdacağım ki, müharibə olma ehtimalı var idimi, Amerikanın və Avropa ölkələrinin ehtimalları doğruydumu, bu məsələlərə sonra qayıdacağım. Sadəcə olaraq burada bir məsələni vurgulamaq lazımdır. Rusiya öz təhlükəsini təmin etmək məqsədindən və dünyada olan güc mexanizmlərini müəyyənləşdirmək məqsədindən sərhədə çox böyük kontingent, 150 min piyada sayında, yəni ordu sayında və kifayət qədər texnika nümunəsində qüvvə yerləşdirdi. Lakin həmin qüvvələrin döyüş aparıb-aparmayacağı məsələsi də sual altındaydı. Bunun birinci məqsədi oydu ki, bütün dünyaya və Avropaya öz gücünü göstərdi. Göstərdi ki, istənilən an Rusiya hücuma keçə bilər, Rusiya hərbi əməliyyatları realizə edə bilər və Avropanın astanasında, Avropanın qapısında bir münaqişə ocağı yarada bilər. Əslində, mən deməzdim ki, Rusiya qəti niyyətdə idi hücuma keçməyə. Amerika Birləşmiş Ştatlarının deməzdim ki, məlumatları səhv oldu, amma çox ciddi siyasi gedişlər elədilər, yəni siyasi oyun oynadılar. Onlar da dərk edirdilər ki, Rusiya hücuma keçməyəcək, sadəcə olaraq Rusiyanı bir terrorçu ölkə kimi, bir işğalçı ölkə kimi təqdim etmək məqsədini daşıyan həmin informasiyalar məncə öz məqsədinə çatdılar.
Amerikanın çox, Amerika Birleşmiş Ştatlarının çox qəti çıxışları var idi. Yadızdaydısa, hətta öz vətəndaşlarının Ukraynadan çıxarılması, qısa bir müddət ərzində oradan çıxmalarını tövsiyə etməsi və s. məsələlər çox ciddi rezonans yaratdı. 40-dan çox ölkə öz diplomatik nümayəndəliklərini, orada olan vətəndaşlarını xəbərdar etdilər ki, qısa bir müddətdə Ukrayna ərazisindən çıxmaq lazımdır. Ukrayna artıq çox ciddi bir müharibənin ocağıdır, ciddi bir siyasi münaqişələrin məkanıdır. Amma belə gördük ki, Amerika bu gedişi eləməklə bir növ dünyada belə bir forma təsəvvür yarandı ki, Amerika səhvə yol verdi. Amerika xüsusi xidmət orqanları, İngiltərə xüsusi xidmət orqanları məlumatları yanlış aldılar və yanlış ifadə edədilər. Bu belə deyildi. Amerika, onlar düşünülmüş şəkildə bu fikirləri söylədilər. Bəli, düşünülmüş şəkildə bu fikirləri söylədilər. Onlar bilirdilər ki, hücuma keçməyəcəklər. Onlar bilirdilər ki, onlar barəsində belə bir imic yaranacaq ki, Amerika Birləşmiş Ştatlarının və İngiltərənin xüsusi xidmət orqanları məlumatları düzgün deyil. Yəni artıq informasiya məkanında bu çox ciddi müzakirələr səbəb olur ki, dəqiq olmayan məlumatı, yəni əmin olmadığın məlumatı sən necə verə bilərsən? Amma məsələ bu deyil. Məsələ bundadır ki, Rusiyanı hər tərəfin iflic etmək məqsəd daşıyırdı. Yəni, burada kimin tərəfində olunması münasibəti müəyyənləşməli idi. Bir mənalı şəkildə Amerika və Avropa öz tərəfdarlarını müəyyənləşdirə bildi. Və həmçinin bunun ikinci tərəfi, ikinci məqsədi o idi ki, NATO öz qüvvələrini Ukraynaya yaxın yerə yerləşdirdi. Bilirsiniz ki, sonuncu ordu hissələri artıq Rumuniya ərazisində yerləşdirilibdir və qarşılıqlı, belə dedik, o güc göstərmə məsələləri artıq reallaşır. Rusiya baxmayaraq ki, öz hərbi qüvvələrini sərhəddən kənarlaşdırdı və Rusiyanın təqdim etdiyi məsələ belə idi ki, biz orada yalnız təlimlər keçiririk, bəli. Bizim öz ərazimizdir, bu bizim suveren hüququmuzdur, heç kim buna müdaxilə edə bilməz. Bizim Ukrayna ərazisində hücum etmək niyyətimiz yoxdur. Açıq-aşkar həm Peskov, Rusiyanın prezidentin köməkçisi, həm Putin özü də dəfələrlə çıxışlarını bildirirdi ki, Ukrayna hücum etmək niyyətimiz yoxdur. Yalnız və yalnız biz hərbi təlimlər keçiririk və öz hərbi potensialımızı inkişaf elətdiririk. Amma İlqar müəllim, atışmalar başlayıb, liseyin binasına mərmi düşüb, hətta Rusiyanın Vesti telekanalında belə bir fikir söylənilib ki, atışmaların bərpasına başlanılıb. Yəni, bu nə deməkdir? Kön xanım, bildiyimiz kimi orada iki ocaq var, Donetsk və Luqansk. Hər ikisi istənilən an partlaya bilən bir nüvə mərkəzidir. Yəni, hər ikisinin əslində orada nüvə mərkəzi kimi və yaxud da qığılcım olacağı kimi saxlanılması Qərbin və Rusiyanın marağındadır. Yəni, hər iki halda ucuzan tərəf Ukrayna olacaqdır. Yəni, hər iki halda Qərb də qalib olacaq, Rusiya da qalib olacaqdır. Və bu münaqişənin, belə deyək də, təhrikçiləri də var. Amerikanın bugünkü günü nədə ittiham edirlər? Amerika təhrikçi funksiyasını yerinə yetirir və müharibəyə sövq edir Rusiyanı. Rusiyanın özünün də mövqeyi belədir ki, tez-tez deməklə ki, Rusiya müharibə eləyəcək, Rusiya müharibəyə hazırlaşır, dəqiq tarix göstərilir, xəritələr təqdim olunur və bundan da təhrik edir. Rusiyanın argumenti budur ki, Amerika və Avropa, xüsusən Amerika Birləşmiş Ştatları, Rusiyanın müharibəyə təhrik edir. Və bu təhrikçilərin də, bilirsiniz, müəyyən bir planları olur. Və o planlardan biri də həmin o ocaqlarda, Donetsk və Luqansk'da istər-istəməz müəyyən münaqişələr yaradacaqlar. Və həmin atışmalar da geniş formata çevriləcəyi, çevrilməyəcəyi məsələsi hələ sual altındadır. Mən ümid etmirəm ki, bu geniş format alsın, geniş vüsət alsın. Çünki Rusiyanın hər vəcinə Amerika Birləşmiş Ştatları müharibəyə cəlb eləmək istəyir. Rusiya isə hal-hazırda o məsələdən yayınır. Aydındır. Beynəlxalq təşkilatlar da öz fikirlərini söyləyirlər. NATO Rusiyanın Ukrayna ilə sərhəddə işğala hazır qüvvələrinin olduğunu bildirib. Doğrudur. Bayaq qeyd elədim. Artıq qüvvələr təmas xəttində demək olar ki, artıq qüvvələr hazırdır. Bu müharibə olsa, bir çox ekspertlərin fikrinə görə artıq bu 3-cü dünya müharibəsi ola bilər. Çünki Ukrayna Rusiya ilə müharibə etmək gücündə deyil. Ukrayna Rusiya müqavimət göstərmək gücündə deyil, baxmayaraq ki, kifayət qədər hərbi potensialı var. Amma artıq burada böyük güclər vuruşacaqdır və Ukraynada sözün əsl mənasında ayaq altı olacaqdır. Və bu da 3-cü dünya müharibəsini çevrilə bilər və təsadüfü deyil ki, Rusiya və onun müttəfiqləri dəfələrlə bildiriblər ki, biz bütün qüvvələrimizi ortaya qoyacaq.
Yani Rusya özünü artık müdafiə etmiş bir tipajını yaratmak istəyir ki, ben Avropadan ve Rusiyadan, Amerika'dan özür istəyirəm, özümü müdafiə edirəm. Onlar qəsb edirlər, onlar müharibə bizi təhrik edirlər. Onlar həm enerji, həm iqtisadi resursların əldə olunması üçün Rusiyaya təzyiq göstərirlər. Bildiyimiz kimi Rusiya hal-hazırda bir çox kanalları bağlamağa hazırdır. Hazırlaşır. Yəni qaz xəttlərinin qazla bağlı olan müqavilələri dayandırmağa hazırlaşır. Bu da bir növ bir sanksiya tətbiq edir Şərq Avropaya. Təsadüfü deyil ki, Fransanın prezidenti Macron öz seçki kampaniyasında nüvə elektrik stansiyalarının dayandırılması və onun əksinə azaldılması ilə bağlı platform irəli sürmüşdü. Amma son hadisələr göstərir ki, əksinə Macron artıq nüvə elektrik stansiyalarının artırılmasına dair sərmayənin qoyulması, o sahənin inkişaf edilməsi ilə bağlı sərəncamlar verir, müvafiq dövlət dəstəyini göstərir təşkilatlara və s. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, Avropa tamamilə Rusiyadan asılılığını, Rusiya asılılığına qurtarmaq istəyir, xüsusən də enerji asılılığından. Və buna görə də Fransa əgər nüvə elektrik stansiyaları artırarsa, bu zaman artıq enerjini satmaq üçün bazar lazımdır. Və Rusiya rəqib olduğu vaxtı bu pul qazana bilməyəcəkdir. Aydındır. Pentagon rəhbərliyi də Rusiya ilə bağlı öz fikrini söyləyib. Belə ki, Pentagon rəhbərliyi öz növbəsində bildirib ki, Rusiya ordusu geri çəkilmək əvəzinə hazırlıqlarını biraz da artırıb. Bilirsiniz, bu vəziyyətdə nəyin doğru, nəyin yalan olduğunu müəyyənləşdirmək çox çətindir. Yəni, media sahəsində olan təbliğat, media sahəsində olan müharibə bəzən görsənməyən tərəflər olur. Və yaxud bəzən göstərmək istədikləri tərəf olur. Ona görə də Rusiyanın həqiqətən hərbi qüvvələrin oradan çəkməsi, qismən çəkməsi və yaxud da heç ümumiyyətlə çəkməməsi məsələsi bu sual altındadır. Bu, təbii ki, müəyyən kəşfiyyat məlumatlarıdır və Rusiyanın hansı qüvvələrinin harada yerləşməsi ilə bağlı dəqiq məlumatı heç Pentagon məncə hələ müəyyənləşdirə də bilmir. Və yaxud da müəyyənləşdirsə də onu gələcəkdə özünə qarşı istifadə olunan bir məlumat olduğuna görə yaymaz. Sadəcə olaraq görünən tərəf budur və demək istədikləri tərəf budur. Rusiyanı işğalçı bir ölkə kimi təqdim etmək niyyətindədir Amerika Birləşmiş Ştatları və ona görə də bu məsələləri bu cürə təklif edirlər. Bu yeni bir problem deyil. 2015-ci ildən bəri bu problem var. Bu problem Ukraynanın bir müharibə ocağı olmaq perspektivində olan bir problemdir. Bildiyimiz kimi Donetsk və Lugansk məsələlər olanda, yəni tanınmamış respublikalar artıq Ukraynadan ayrılanda və öz müstəqilliklərini elan eləyəndə Minsk razılaşması oldu, yəni Normandiya formatında bir saziş oldu. Həmin sazişə əsasən Rusiya Ukraynanın yenə də ərazi bütövlüyünü tanıyırdı, amma müəyyən şərtlərlə. Ukrayna isə 2018-ci ildə, Ukrayna Radası 2018-ci ildə tamamilə həmin o Minsk konvensiyası, Minsk daha doğrusu razılaşmasının sazişinin tanınmaması ilə bağlı qərar qəbul etdi və bir mənalı şəkildə Ukrayna ərazi bütövlüyü daxilində Lugansk və Donetskin olmasını təsdiqlədi. Və bununla da həmin o Normandiya formatından tamamilə əsasız olduğunu göstərdi. Hal-hazırda mən sizə deyərdim ki, Ukrayna özü müəyyən məsələlərdə hərbi əməliyyatların keçirilməsində maraqlıdır. Çünki əgər hərbi əməliyyatlar keçirlərsə, Rusiya bütün qüvvəsini qoya bilməyəcək. Rusiya bütün qüvvəsini qoysa, artıq bu Rusiyanın məğlubiyyəti olacaqdır. Və Ukraynada isti-isti deyirlər də, belə bir ifadə var, isti-isti həmin o itirmiş ərazilərin qaytarılması marağındadır. Aha, Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden, Ukraynanın prezidenti Vladimir Zelenski ilə telefon danışıqları aparıb. Ağ evin verdiyi bəyanatda belə bildirilir ki, Joe Biden Amerika Birləşmiş Ştatlarının Ukraynanın ərazi bütövlüyünə və suverenliyinə sadiqliyini bir daha sübut edir. Əslində bu məsələ belə qoyulsa da zahir olaraq bütün dünyaya nümayiş etdirmək istəyir ki, biz Ukrayna yanındayıq. Bəli, ifadəsində belə bildirir. Hərbi tərəfdaşıq. İstənilən münaqişə zamanı hərbi kontingenti, yəni Amerika Birləşmiş Ştatları hərbi kontingenti Ukraynanın silahlı qüvvələrinin yanında olacaqdır. Bu bir daha həmin münaqişənin qıcıqlanması üçün bir şəraitdir. Bilirsiniz, konkret tarix deyən bir rəhbər sonra fikrini dəyişir, sözünü dəyişir ki, bu yaxınlarda olacaq. Sonuncu məlumata görə Joe Biden və Amerikanın dövlət katibi Blinken məlumat yaydılar ki, tarix dəyişilsə də, amma yenə yaxın günlərdə Rusiyanın hücum etməsi ehtimalı var. Başqa bir məlumata göstərilir ki, Olimpiya oyunlarına qədər 100% Rusiya Ukrayna hücum edəcəkdir. Yəni, bu farsı yaratmaqla informasiya
hücumunda Amerika sözünün əsl mənası qızışdırıcı funksiyonu yerinə yetirir. Mənim bu subyektiv fikrimdir. Məncə hətta bu görünən tərəfdir. Əslində bəlkə də yaxın şərqdə və şərqdə, yəni Çində Amerikanın müəyyən planları var. Oradan diqqəti çəkmək üçün, yəni onu hələ bilmirik, bəlkə də bir aydan, iki aydan sonra bu məsələlər ortaya çıxacaqdır. Oradan dünya ictimaiyyətinin diqqətini çəkmək üçün, ora diqqət yönəlməməsi üçün Ukrayna məsələsinin bu qədər qabardır. Bu qədər inisiativa göstərir, bu qədər təşəbbüslə bu müharibənin olub olmayacağı, bu müharibənin hansı fəsadlar verəcəyi ilə bağlı bəyanatlar verir. Belarusiyanın mövqeyi maraqlıdır. Sizin fikriniz? Belarusiyanın prezidenti Lukaşenko hər zaman fərqliliklə seçilir. Bir çox hallarda da belə deyək, digər rəhbərlərin, digər liderlərin demədiyini deyir. Sonuncu bəyanatında yenə Rusiyanın yanında olduğunu və istənilən an Belarus ordusuna, Rusiya ordusuna dəstək olduğunu nümayiş etdirdi. Hətta nüvə və kimyəvi silahlardan istifadə olunması ziyarəti olarsa belə, yəni ondan istifadə edəcəyimizi də, edəcəyini də bəyan etdi. Və Belarusiyanın da gələcəkdə nüvə ölkəsi olan, nüvə silahına malik olan ölkə kimi olunmasına bir şov şəklində ictimaiyyətə, cəmiyyətə təqdim etdi. Bəli, Belarusiya prezidenti münaqişə başlayan gündən Rusiyanın yanında olduğunu söylüyor və bütün həm iqtisadi, həm siyasi, həm hərbi qüvvələrlə Rusiya dəstək olacağını açıqlaşır. Mətbuat konferansında da o bu fikri söylədi ki, yəni biz özümüz bilərik ki, ölkənin daxilində hansı addımları atarıq və yaxud ölkələr arasındakı olan münasibətlərə öz fikrini bildirir. Yəni Amerika, digər ölkələr heç bizimlə məsləhətləşmir öz işlərini görəndə. Makrondan bayaq söz açdınız. Makronun Rusiyaya səfəri, istərdim bu barədə də danışaq. Bu səfərin nəticəsi? Əslində, hal-hazırda Almaniyanın bu məsələlərdə aktiv olmaması Fransanın aktivliyinə gətirib çıxartdı. Xüsusən də lider məsələsi var. Makron hal-hazırda Avropa Birliyində ən aktiv ölkə rəhbərlərindən, liderlərindəndir və bu məsələnin də tənzimlənməsində və yaxud da vasitəçi rol oynamasında, ha belə zərurət olarsa öz hərbi qüvvələrinin nümayiş etdirilməsində Fransa çox maraqlıdır. Və buna görə də həm o Normandiya formatında olanda, həm də ki indiki məsələlərdə Fransa bir təşəbbüskar tərəf kimi çıxış eləyir və yaxud da bir vasitəçilik funksiyasına özü öz üzərinə götürmüş hesab edir və buna görə də Rusiya prezidenti Putindən görüş oldu. Həmin görüşdə əslində yenə qüvvələr nisbəti müzakirə olundu. Bu müharibə olarsa, münaqişə olarsa, bunu hara gedib çıxaracağı və yaxud da imperialist dövlətlərin yenə yeganə fikri kimin hansı mövqələr tutması məsələsi müzakirə olundu. Təbii ki, bu ictimaiyyətə göstərilmədi. İctimaiyyətə yalnız diplomatiya tərəfi göstərildi. İctimaiyyətə yalnız belə deyək də Fransanın bu münaqişənin olmaması üçün hər iki ölkənin ya Rusiya və Ukraynanın yanında olması, zərurət olarsa Avropa Birliyinin əgər Rusiya tərəfindən bir işğalçılıq siyasəti olarsa Ukrayna yanında olması və s. məsələləri dolayısı və birbaşa bəzi məsələləri nümayiş etdirdi. Amma burada başqa bir məqam da var idi. Burada şəxsi nüfuz məsələsi də var. Putinin Macron necə qəbul etməsi. Bilirsiniz ki, o Covid testini vermədiyinə görə onu çox hörmətsiz şəkildə əli cibində bir əlini yuxarı qaldırmaqla salamladı və 5 metrəlik uzun bir masada otuzdurdu. Mətbuat konferansında da bir-birindən aralı vəziyyətdə qaldılar və Putin birinci çıxdı və işarə verdi ki, sən tələsmə, mən çıxım, sonra sən çıxarsan. Əslində, Putinin Covid xəstəliyinə qorxmasını nümayiş etdirmirdi. O əslində öz Makrona olan münasibətini göstərdi. O öz xarizmasını nümayiş etdirdi və göstərdi ki, Makron, sən yerində ol, sən mənlə tay ola bilməzsən. Burada iki əsas tərəf var. Bir Amerika Birləşmiş Ştatlarıdır, bir də Rusiyadır. Sən ortada bir vasitəçi ola bilərsən. Sən hər hansı bir güc nümayiş etdirməyə cəhd eləmə. Yəni, məsələ bundadır. Qaldı görüşün məhsuldarlığına. Mən düşünmürəm ki, o görüş elə bir məhsuldar oldu. Çünki Rusiya öz mövqeyinə heç vaxt çəkilməyəcəkdir. Rusiya konkret olaraq öz təhlükəsizliyini təmin etmək məqsədi ilə qarantiya almaq istəyir Avropadan və Amerikadan. Əslində, görünür, Rusiyanın çox ciddi problemləri var idi Avropa ilə və Amerika ilə. Yəni, ciddi təhdidlər alırdı, hücumla bağlı təhdidlər alınırdı. Görünür, Avropa və Amerika, ola bilsin, NATO-nun özü müəyyən başqa bir
səmtdən, başqa bir regiondan hücum planlaşdırdı Rusiyaya və Rusiya da bu şəkildə öz gücünü nümayiş etdirdi. Və yenə də məsələ açıq qalır, hələ ki, belə deyək də, o müharibə ocağı olaraq, döyüş bölgəsi olaraq, o problemli ocaq olaraq o məsələ qalır. Amma yenə də təkrar edirəm, mən düşünmürəm ki, bu hərbi əməliyyatlar səviyyəsində keçəcəkdir. İlqar müəllim, Putinin Türkiyəyə səfəri planlaşdırılır. Bu barədə nə deyə bilərsiniz? Çox gözəl sual verirsiniz, Könül xanım, təşəkkür edirəm. Yəni, bu əslində bizim də maraqlarımızı çox ciddi qoruyan bir görüş ola bilər. Konkret tarix müəyyənləşməyibdir. Rusiyanın köməkçisi bəyan edib ki, qısa bir müddətdə Putin Türkiyəyə səfər edəcəkdir və Türkiyənin dövlət başçısı Erdoğanla görüşəcəkdir və Ukrayna-Rusiya münasibətlərində müəyyən müzakirələr aparacaqdır. Bu da müzakirə nədir? İlk növbədə onu bildirim ki, Türkiyə həm Ukrayna ilə, həm Rusiya ilə tərəfdaşdır. Hər ikisindən çox yaxşı münasibətdədir və hal-hazırda NATO-nun və Avropa Birliyinin Türkiyəni ignor etməsi istərsəniz Türkiyənin Rusiyaya yaxınlaşmasını gətirib çıxarıbdır. Yəni, bütün dünya bilir ki, xüsusən də Qarabağ müharibəsindən sonra Rusiya ilə Türkiyənin birbaşa və dolayısı olaraq tərəfdaş olduğunu gördülər. Həmçə onu Ukrayna ilə, həm silah nəqlində, həm iqtisadi tərəfdaşlıqda Ukrayna ilə çox ciddi münasibətləri var Türkiyənin. Bu məsələdə Türkiyə mütləq qayda real olaraq Amerika Birləşmiş Ştatları və Fransa kimi deyil, real olaraq barışdırıcı funksiyanı yerinə yetirməyə cəhd edəcəkdir. Yəni, bunlar arasında sözün əsl mənasında bir belə də körpü rolunu oynamaq istəyəcəkdir. Yadınızdadırsa, Qarabağ münaqişəsi zamanı, yəni bu Azərbaycanın bu şanlı müharibəsi zamanı Rusiya prezidenti Putin bir çıxış elədi və bildirdi ki, Erdoğan sözün yiyəsidir. Bəli, bəli. Erdoğan belə də ifadə elədi, dedi, kişi kimi, qaq mujik, kişi kimi sözünü deyir və sözün də arxasında dayanır. Yəni, Erdoğana olan eytimad təbii ki, Makrona olan eytimad deyil. Təbii. Putinin Erdoğana olan eytimadı daha yaxşıdır və onun bu məsələdə səmimi olaraq, düzgün olaraq qüvvələr balansına, qüvvələr nisbətini üzrə istəyirəm, balanslaşdırmaq şəklində vasitəçil etməyinə Putin inanır. Və onu qəbul edir. Ona görə mən düşünürəm ki, Putinin Türkiyə səfəri çox məhsuldar olacaqdır və Erdoğanın da lazım olanda NATO-ya, Şimali Atlantik Aliansa istərsən və yaxud da Amerika Birləşmiş Ştatlarının özünə zərurət olanda yeri gələndə sözünü deməyə gücü olan bir lider kimi qəbul olunur Erdoğan. Və onun da vasitəçilik etməsi məncə Rusiya üçün çox vacib bir element olacaq. İlqar müəllim, təşəkkür edirəm. Çox sağ olun. Verilişimizin əvvəlində söylədiniz ki, düşünürəm, müharibə olmayacaq. Biz də istəmirik müharibə olsun. Müharibə qandı, müharibə itkidir. Yaxşı olar ki, bütün bu problemləri diplomatik yolla həll etsinlər. Təşəkkür edirəm, çox sağ olun. Sülh yolu ilə həll olunsun bu problemlər. Mən də sizə təşəkkür edirəm dəvətə görə. Çox aktual verilişidir, aktual mövzudur. Təşəkkürlər. Və bir daha qeyd etmək istərdim ki, hörmətli televiziya tamaşaçıları, bugün DTV Aktual'ın qonağı, hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eybov idi. Bir daha İlqar müəllim sizə təşəkkürlərimizi bildiririk. Bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya televiziyasının efirində DTV Aktual'ı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.